Hadislərdən birində buyurulur, deyir: Bir nəfər gəldi Peyğəmbərimizin yanına, deyərə ya sallah. Allahın sevdiyi dostların necə olur? Onu mənə dinə. Peyğəmbərimiz buyurdu. Deyir: Allahın dostları ilk öncə öz ibadətlərini kiçik sayarlar. Öz etdikləri ibadəti kiçik sayarlar. Yəni hər ibadətdən sonra deyənlər: "Yarab, bəlaələmə. Mənim bu etdiyim ibadə sənə layiq deyil." Mən cübə ibadat eləyirəm, bu sənə layiq deyil, ya Rəbb-ül-aləmin. Mən sənə layiq ibadat eləyə bilmirəm, mənə kömək ol ki, sənə layiq ibadat eləyə bilim. Yoxsa bəziləri var, 2 rükət namaz qılır, deyir gecə yuxuma qurban olduqlarım gəldi. Mənə dedilər sənə cənnətə mükafat verildi. Öz 2 rükət namazını artıq mənə, mənəm-mənəm silir eləyir sanki düşünür ki bu 2 rekat namazla Allah ona cənnəti verdi artıq. Belə insanlar Allah dostu ola bilməzlər. Və ya bəzi insanlar var, tanıyırıq, Ramazan ayındayıq. Orucduq ayın yani isti günlərində bir ay oruc tutur, deyir və salam, mən bu tutduğum oruzla getdim cənnətə. Öz kiçik ibadətini böyük sayırlar. Belə insanlar da Allahın dostu ola bilməzlər. Çünki peyğəmbər deyir ki, istəyəsən Allahın dostu olasan, etdiyin ibadəti kiçik say. Böyütmə. Kiçik say öz gözündə. Peyğəmbərimiz arxasıncə buyurur deyir, ikincisi isə öz etdiyi kiçik günahları böyük görərlər. Öz etdiyi kiçik günahları böyük görər. Belə insanlar Allahın dostudur. Gecə gündüz öz etdiyi günahlara görə ağlayarlar. Allahdan bağışlanmaqlıq hiss edirlər. Allah məhəsrində yatmazlar. Gecə gündüz ağlayarlar və Anas azə Peyğəmbər deyir, Allah dostları düşünənlər ki, axirət günü sorğu-sual anda Allah hamını buraxacaq, məndən yapışacaq, məni sorğu-sual eləyəcək. Deyəcək, "Filan niyə bu günah elədin? Niyə bu kiçik günahda olsa elədin? Niyə bu əməli elədin?" Ancaq bunu düşünənlər buna görə çox narahat olarlar. Allah dostları belə olmalıdı.